Mən buraxılış imtihanlarını əvəqiyyətlə verəndən sonra qəbul imtihanlarına hazırlaşmağa başladım. Günlər gəlib keçdikcə nənəmin yoxluğu daha çox hiss olunurdu. Mənə bu ailə daha çox təsir edirdi. Mən yaşadığım bu həyatda ilk acını dadmışdım. Bu isə gözlədiyimdən daha ağır bir yük idi. Gün gəlib çatdı, mən sənədlərimi institutə təqdim etmək üçün getməliydim. Yaşımın 18 olmasına baxmayaraq, ömrümdə birinci dəfə idi ki, evimizdən ayrılırdım. Birinci dəfə idi ki, arxamca nənəm su atmırdı. Atam maşını qəbirstanlığın yanında saxlayıb düşdü. Mən də onunla düşərək nənəmin qəbrinin yanına gəldik. Mən özümü saxlaya bilməyərək ağlamağa başladım. Atam başını köksünə dayayaraq başını sığallayırdı. Ancaq onun da içim-içim ağladığını hiss edirdim. Və mən bu xəyallarla o dünyadan ayrılıb Bakıya gəldim. Özümü Qərbi Azərbaycanda doğulduğum Dərələz mahalında görmək istəyərdim. 1958-ci ilin iyun ayının 20-sində Dərələz mahalının sırf Azərlər yaşadığı Ələz dərəsinin qovşu kəndində anadan olmuşam. Həmin kənddə orta məktəbə getmişəm və məlumat üçün deyim ki, həmin orta məktəb 1928-ci ildə fəaliyyətə başlayıb, əsrin əvvəllərində. Və o məktəb Dərələz Universiteti adlanır. Oranı bitirənlər Azərbaycan hökumətinin müəyyən stansiyalarında işləyiblər. Akademikinə qədər var. Yəni, belə deyim. Həmin məktəbi 75-ci ildə qutarmışam. 75-ci ildə qutarandan sonra Sənədlərimi Naxçıvan Dövlət Universitetinə təqdim etmişəm. Və 1980-ci ildə Naxçıvan Dövlət Universitetinin Ümumi Texniki Fənlər və Əmək İxtisasını bitirib təyinatla Saat rayonuna getmişəm. Saat rayonunda təyinat müddəti 3 il olmağına baxmayaraq 2 qat işləmişəm. Sonra yenidən Naxçıvan Dövlət Universitetinə, Naxçıvan şəhərinə qayıtmışam. Qısa bir müddət Naxçıvan Tikiş Fabrikində, trikotajda işləmişəm. Qısa bir müddət, 1-2 ay müddətində. Sonra Naxçıvan Dövlət Universitetinə gəlmişəm. İstehsalat təlim ustası kimi işə götürülmüşəm. Bir müddətdən sonra laboratoriya müdürü. Ondan da biraz sonra isə müəllim keçmişəm. 2003-cü ildə isə baş müəllim kimi fəaliyyət göstərirəm. İşlədiyim bu dövrdə ən çox 1988-ci ildən sonra arzuladığım və həmişə yuxularımda olan Dərələzdə olmaq istəyərdim. Dərələz sanki bir üzüyün qaşıdır. O qədər gözəl, yaşıllıq və o qədər gözəl bulaqları, təbiəti var ki, valeh olmamaq mümkün deyil. Onu deyim ki, həmin yerlərdə bir dənə o məxluqların adına olan bir erməni adı yoxdur. Hamısı Azərbaycan adı. Dağ, daş, bulaq, meşə. Göz və o kainatdan nə görsənirsəm, hamısı Azərbaycan adıdır. Ancaq elə yerlər var ki, oranın həsrəti ilə yaşayırsan. Çünki uşaqlığın orada keçir. Gəncliyin orada olubdur. Düzdür, mən universitet qutarandan sonra Saat rayonunda işləyəndə mən ancaq yay aylarında ora getmişəm. Təsadüfən qış aylarında gedirdim. Mən yay aylarında həmişə orada olmuşam. Orada da yay aylarında saatlıda müəllim işləməyimə baxmayaraq, həmişə təsərrüfatla məşğul olmuşam. Ələz dərəsindən Kəlbəcərə gedərdilər. Orada yer-yurd adlarını sizsiz sadalayım, adları ilə deyim ki, Gülüzdən keçərdik Gədikvəncinə, Bətdəriyə, Ərəboğlunun qəbrinə, oradan keçərdik Alagöllərə, sonra Kəlbəcər. Bu tərəfdən gedərdik İsti Su, oradan keçərdik Ərəboğlunun qəbirlərinə, sonra Kəlbəcərin İsti Suyu.
Yəni isti su çermuk deyirdi. Ermənilər adını safolar isti suyu deyərdik biz ora. Onun adını dəyişib çermuk qoymuşdular. Elə çermuk adından da isti suyunu gətirib analizə götürüb orada istehsal edirlər. Və oranın təbiəti belədir. Meşələrində hansı meyvə desən var çələyinə qədər. Bulaqlarında bir 2 də 3 dəqiqə əl saxlamaq mümkün deyildi. Qışda isti, yazda sərin. 10-cu heç yadıma çıxmaz. 10-cu sinifdə oxuyanda kitabları vurardıq qoltuğumuza, gedərdik meşəyə. Gedərdik meşədə uzanardıq 2 saat, 3 saat, 4 saat göy otunun üstündə imtahanlara hazırlaşardıq. Həmi buraxılış imtahanına, həmi qəbul imtahanına hazırlaşardıq. Beləliklə gəncliyimiz o dağlarda, o daşlarda keçib. Mənim özümüzə aid olan ərazilərimizdə ayağın dəyməyən yer yoxdur. Bəzən tanışlar başlayan zəng eləyir ki, filan yerin adı nədir? Düzdür, mən belə deyim ki, 22 yaşına qədər daim orada olmuşam, universitetlə əlaqədar olan. Ondan sonra bir yay aylarında getmişəm ora. Çaylarında balıqlar üzərdi, forel balıqlar. Xüsusi yerlər vardı, qoymazlar heç kim tutsun. Qonaq gələndə gedərdi oradan 5 dənə, artıq olmaz. 5 dənə, 6-cı balıq olmaz. Onu tutub gətirib qonağı yola salardılar. Kəndimizin adı Qovşuqdur. Niyə Qovşuq qoyulub? 5 dənə çay gəlib bizim kəndlə birləşirdi. Ona görə, o birləşməyə görə mən fərz edirəm, öz düşüncəmə görə deyirəm, ona Qovşuq adı, Qovşuq birləşir. Sözü sonra müəyyən dövrdən sonra Q hərfi artırılıb və Qovşuq olub. Oranı görə bilsəm. Ümidəm, ümid eləyirəm, ümidlə yaşayıramsa, ömrümün sonuna bir gün qalmış olsa da bəlkə oranı görə bildik. Neyin yərdim? Birinci, indi yanımızda olmayan, o atalarımın, anamın, nənələrimin, babamın miras qoyub getdiyi həyata girib torpağını öpərdim. Sonra onların o bağda, o həyətdə izinə baxardım. Həyat bəzən şirin olur, bəzən acı olur. Bilirsiniz, o ürəkdəki sevgi olmasa gözdən yaş çıxmaz. O torpağa o qədər arzulayıram. Yumuşaq mənada desək, bəlkə də ürəyimdə çox qubar yara bağlayıb. Dərələz ad deyil, yaşam mənasıdır mənim üçün. Dərələz hamımızın ürəyində oradan çıxan el adamlarının, el aqsaqqallarının ürəyində bir niskildir. Düzdür, Azərbaycan bizim vətənimizdir. Amma hər bir insan doğulduğu məkanı nisbətən daha çox istəyir. Bu mənim fikrimdir. Ona görə də bəlkə də o həsrət bizi yandırır. Əvvəl, əsrin əvvəllərində erməninin olmayan bir dövlətin yaratmaq üçün Kəlbəcərimizin bir hissəsini, Göyçəmizi, Dərələzimizi alıb edilər, erməni dövləti yaratdılar. Qələm əhli olmamışam əvvəlcə. Düşüncələrimi vərəqlərə köçürməmişəm, sətirlərə köçürdüb, kiməsə çatdırmamışam. Amma müəyyən dövrdən sonra yaş öz sözünü deyir. O sözü deyir ki, sən ürəyindəki o qubarı köçür, səndən sonra gələnlər onu oxuya bilsin. O hissinə bir gün mənim bir müəllimi vardı, vaxtı ilə Xocalı aeroportun rəisi olub. Mənim hərbi müəllimim idi. Mənə bir kitab göndərdi, Dərələz od içində. O kitabı oxudum. Oxuyandan sonra çox fikrə daldım, çox xəyalla keçdi beynimdən. Və götürdüm, Allah rəhmət eləsin, Akademiyanın müxbir üzvü Zəhmət Şafirdiyevə zəng vurdum, Allah rəhmət eləsin.
Dede işlerim dedim ki, neyin iyisin? Mənimle çok büyüktü. Ama bizim ailevi münasibetimiz var. Yani Zahmet Məllim bizim kent məktəbində oxuyub. Həm də bizdə qalıb. O mənada biraz yaxınlığımız var. Dedim ki, dur gəzə gəl mənim yanıma. Acın nə iş var? Xeyirdir, narahatçılsa yoxdur. Dedim ki, yox. Nəsə bir yarım saatdan sonra Zahmet Məllim gəldi. Allah rəhmət etsin, indi deməsin. Mənim dedim, Qarabala nə olub ki, nə? Dedim ki, bu kitaba bir bax. Götürdü o kitabı, bir vərəklədi. Vərəkləyəndən sonra dedi, hə, dedim ki, biz niyə yazmırıq? Dedi ki, yazaq da. Oturduq, həmin günüsü özümüz üçün bir plan hazırladıq. Və o plan əsasında mən getdim Bakıya, Tərtərə, Səlyana, haradakı Dərələzdən çıxan əhalilər var, yaşayır. Və kitabın adını belə qoyduq. Dərələz talihi, şəhidlər və döyüşçülər. Şəhidlərlə, ata-analarla görüşdüm və onlarla görüşmək heç də asan başa gəlmir. Çünki mən özüm də şəhid ailəsiyəm. Mənim xırda qardaşım, son beşiyimiz Qarabağda şəhid olubdur. Onlar başa düşürəm. O hisslər bizə yad deyil. Onlar, o ananın sızıltısına, o atanın ailəsinə qulaq asılsa, varından yoxundan olursa. Ancaq bütün bu çətinliklərə baxmayaraq, 32 dənə şəhidimiz haqqında və döyüşlərdə iştirak edənlər haqqında müəyyən bir məlumat yazdıq. Kitab ərsəyə gəldi, kitabı çapdan çıxartdıq və Zəhmət müəllim dedi ki, bu kitabı paylayaq Dərələz cəmaatlarına. O kitabdan sonra gördüm ki, yox, ürəyim boşalmadı. Eləm ki, məni sıxırlar. Axı, o deyə bilmədiyin şeyləri yazmaq lazımdır. Bir gün oturmuşduq, zəng elədi ki, haradasın? Dedim ki, evdəyim, dedi, dur gəl bizə. Dedim, gəldim, oturduq, söhbət elədik. Dedim, nə fikirləşsin? Dedim ki, fikirləşirəm ki, o kitabı ikinci cildin yazmaq lazımdır. Dedim, mən də o fikirdəyim. Təzədən özümüz üçün bir planca da aydınlaşdırdıq. O kitabın ikinci cildini yenə Cəzamiyyətə getdim, gəzdim, tapdım, görüşdüm. Gəldim, ikinci cildi yazdım. İkinci cildi yazandan sonra gördüm ki, yox, bu deyilənləri hekayə kimi, povest kimi, bir tarixi əsər kimi yazmasam ürəyim boşalmış. Və oturdum, Dərələz Talehi nənəmin dedikləri adlı bir tane kitab yazdım. Burada nəyə dedim? Deyə bilmədiklərimi. Nənəni öz dili ilə 1905-ci ildən başlayaraq, 1952-ci ilə qədər nənən olan hadisələri nəvəsinə nağıl eləyir. Nəvə onlar hamısını beynində cəmləşdirir və qarşısına bir məqsəd qoyur. Mən bu tarixi hadisələri 10-cu sinifi qutarandan sonra Bakı Dövlət Universitetinin tarix fakültəsinə girib və gələcəkdə xalqıma, millətimə çatmaq üçün bunu yazmalıyam. Və orada nöqtəni qoydum. Arabaş komandanın Qərbi Azərbaycan icmasının qarşısında qoyduğu məqsədlərdən biri də budur. Öz ata-baba yurtlarımıza qayıtmaq. Orada o ocağı yandırmaq. İndi Qərbi Azərbaycanın hər rayon üzrə icma sədri seçilib, müəyyən fəaliyyətlə gedir, Dərələz qazetimiz çıxır. 35 il bizim orada yatan əzratlarımızın qəbirləri üstündə Fatihə səsi eşidilmir. 35 ildir Quran surəsi oxunmur. Kiminin bacısı var, kiminin atası var, kiminin anası var, kiminin qardaşı var, kimi cavan gedib oradadır. Bu hissi yaşamaq çox ağırdır. Dərələz haqqında çox yazılır. Dərələzdə yaşayanlar Dərələz haqqında ürəyi istəyənlər yazırlar. Yazırlar ona görə ki, gələcək nəsilə qalsın, gələcək nəsil o yer, yurt adlarını yadında saxlaya bilsin. Və mən məmuniyyətlə bugünkü günü orada yaşamağa qurban verərdim.
tələbəyə münasibət elə qurmalıdır ki, sənə hər sözünü deyə bilsin. Həm ürəyində sözü deyə bilsin. Həm sənə hər şeydə müraciət edə bilsin. Həm də səni anlayıb oxuya bilsin. Mən inanıram ki, tələbələrin hörmətini qazana bilmişəm. Universitet həyatı mənə ömürlük bir həyat verib. Həyat yoldaşı verib. Həyatı qoşa addımlamağı qismət edib. Həyatda bir anda məni başa düşən bir insanı verib. Həyatda bir baxışımdan, ürəyimdən keçənləri duyan bir insan qismət edib. Bu mənim universitetdə qazandığımdır. Universitet mənə insanları tanımağı qismət edib. Universitet mənə beynəlxalq aləmdə idmanda tanınmağımı qismət edib. Və universitet mənə insanlarla ünsiyyət qurmağı öyrədib. Rövşən mənim uzun müddətdir Naxçıvan Dövlət Universitetində çalışır. Lakin biz demək olar ki, 5 ildir bir yerdə sinə çalışırıq və onu daha yaxından tanımaq kimi bir fürsət əldə etmişəm. Doğrudan da Rövşən müəllim yaxşı pedaqoq, müəllim olmaqla yanaşı, həm də yaxşı dost, yaxşı iş yoldaşı və çox gözəl insandır. Belə ki, Rövşən müəllim hər hansı bir layihəyə başladığımız anda hər zaman yanımızda bacaracağıq, kömək edərik və başda sözlərindən başqa bir söz eşitməmişəm. Və buna görə də bizim bu gün yaratdığımız texnologiya mərkəzində Rövşən müəllimin çox böyük əməyi var. Belə ki, o təkcə dərs prosesində deyil, dərsdən sonra da digər fakültələrin uşaqlarından yaratdığı komandalarla texnologiya mərkəzinin inkişafına çox böyük kömək göstərir. Qismət elə gətirib ki, Rövşən müəllim axırıncı kursda mənə dərs deyib. Baxmayaraq ki, hardasa yaşıdır. Səviyyədəyik. O vaxtdan Rövşən müəllimdən bizim dostluğumuzla münasibətimiz də başlayıb. Deməli, hələ mən universitetə gəlməmişdən öncə də Rövşən müəllimlə əlaqədə idi. Rövşən müəllim çox vətənpərvər, çox ailəsini, dostunu, qohum əqrabasını sevən bir insandır. Təsadüf deyil ki, Rövşən müəllim sonralar mən müşahidə elədim ki, vətən həsrəti ilə ən çox yanan, ən çox, necə deyir, həsrətin közündən də bitər hala düşən bir haldadır. Əbəs yerə deyil ki, Rövşən müəllimin 7-8 kitabı bizim doğma torpaqlarımız Dərələyəs haqqındadır. Rövşən müəllim, o vətən həsrəti haralar aparmayıb Rövşən müəllimi? Ucqar kətlərə, əl çatan yerlərə. Yəni, elə qarlı buranda, hətta bizim Çənə kəndinə də gəlib çıxıb, köhnə onların zonasından, onların bölgələrindən olan nəvə nəticələrdən də soru-sual aparıb. Rövşən müəllim öz elmi məqaləsi, öz kitabları ilə təkcə kifayətlənmir. Bizim magistr tələbələrimiz var. Demək olar ki, hər zaman onlarla görərsiniz Rövşən müəllimi. Rövşən müəllim bilir ki, bu magistr tələbələri gələcəyin alimləridir. Gələcəyin uğurlu insanlarıdır. Onun üçün də onların üzərində inanın yarpaq kimi əsir. Bütün çalışır ki, sorularını, bütün problemlərini, hamısını yeri-yerində yerinə yetirsinlər. Rövşən müəllimə uğurlar arzulayıram həyatda. İnanıram ki, Rövşən müəllim bundan sonra da bizlə çiyin-çiyinə çalışacaq. Rövşən müəllimin daha çox yetirmələri olacaq. Ona görə də Rövşən müəllim həm təşəkkür edir, həm də ona uğurlar arzulayır. Əsasən sənəti sevmək üçün əvvəlcə müəllimi sevmək lazımdır, sonra onun keçdiyi dərsləri, göstərdiyi işləri öyrənmək lazımdır və onda daha çox sevilir. Necə deyim ki, məsələn, müəllim sənin gördüyün işlərə əgər dəyər verirsə, onu düzgün qiymətləndirirsə, müəllim tələbənin müəllimə sevgisi daha da artır və bu da tələbənin uğurlarının daha çox olmasına yol göstərir. Allah təala bizə İki övlad bir qismət elədi, bir qız, bir oğlan. Çox şükür, Allahımdan çox razıyam. Hər ikisi təhsil alıb. Biri ingilis dili müəlliməsidir, qızım. Oğlum iqtisadçıdır, ixtisası üzrə işləyir. Qızım müəllimədir, Bakı şəhərində müəllim işləyir. 4 nəvəm var və Allah hamıya qismət eləsin, nəvə payın. Günümüzün axşam evə gələndən sonra bir sahadı onlarla məşğul olmağa gedər. Mənim qızla oğlan görməyib Dərələzi, amma qız Dərələzə bir dəfə gedib, qucaqda gedib, amma təzə yeriyirdi, gedib. Və arz edirəm ki, mənim övladlarım da getsin o gözəl yer-yurtlar görsünlər, o gözəlliyi görsünlər,
hiss eləsinlər. O torpağı görsünlər, o torpağın insan necə çəkməsini hiss eləsinlər. Bir sən ol, bir mən olum, bir çuxcağa, heç nə istəmirəm talidən daha. Bizi qoşa görən dostlar, tanışlar, səni məndən soruşsalar nə deyəcək? Bugün mən o həsrətimi misralara düzərək gələcək nəsrə çatdırmaq istəyirəm. O ürəyimdəki qubarı hansı formada çatdırırımsa, bəlkə də mən belə bir misal deyim də, birinci kitabı yazana bəlkə də 1000 dəfə mən ağlamışam. Dərən Ləhis haqqında 6 kitabım çatdan çıxıb. Dərsliklərim var. Həmin dərsliklərdən Naxçıvan Dövlət Universitetində texnologiya müəllimliyi ixtisasında istifadə olunur. Müəllimlər, Naxçıvan Müəllimlər İnstitutunda istifadə olunur. 8 proqramım var. Naxçıvan Dövlət Universitetində texnologiya müəllimliyi ixtisası üzrə müəllimlər o proqramlardan istifadə edərək tələbələrə dərslər keçirlər. Və inşallah ki, ardı gələr. Yaşayım, yaradım və görüm. Biz sonda bir onu deyim ki, inşallah, inşallah ki, Alabaş komandanımızın əmri ilə, göstərişi ilə, tutduğu o idea düz yolla gedərək öz doğma yurt yerlərimizə qayıdacaq və orada Azərbaycan bayrağını dalğalandıraraq nəvələrimizə keçənləri şirin bir nağıl kimi söyləyə biləcək.